Həcc ziyarətində etdiyim dualarım qəbul oldu. Ya Məhəmməd Peyğəmbərim, sənsiz açılmaz səhərim, namazda dua edirəm, səni çağırıb deyirəm. Tükənib səbri qərarım, ikisi də balam canım, tutulublar xəstəliyə, soruram ki, axı niyə? Bu gec sağalmaz bir dərddir, Allahım günahım nədir? Təbib ol bu xəstəliyə, pənahım sənsən deyə. Məsciddə namaz qılaraq, hərəmdə mən ağlayaraq, əlləri açıb tanrıma, and olsun bu andıma. Səni deyib mən gəlmişəm, səcdə edib baş əymişəm. İnanıram sabahıma, səbir gəldi qulağıma. Namazdan ayağa qalxdım, göz gəzdirdim, yenə baxdım. Səbir götürən kim idi, yoxsa Peyğəmbərim dedi. Səbir Allahın səbridir, səbir edəni sevibdir. Səbir edib gözləyirəm, göz yaşımı gizləyirəm. Balam qoy heç hiss etməsin, fikir etmə, o deməsin. Bilirəm dərd olur yaman, əlimdəki bax bu Quran. Kömək oldu hər dərdimə, əlac yoxdur, bax sən demə. Allahım və Peyğəmbərim, müjdəm oldu xoş xəbərim. Müjdəm oldu xoş xəbərim.